Məlumatlanmalıyıq. Qurani-Kərimdən bir ayə çıxarış edim və oradan da nəzəri tərəfinə həll etməyə çalışaq. Qurani-Kərimdə ayə var: "Və lənəbəvən nəkum bi şey'in minəl-xov. Mən sizi imtahan eləyəcəm. Bi şey'in minəl-xov. Xofla." Bəzı vaqtlarda Allah imtahanı qorxudur. "Vəl cu'u və nəksin minəl-ənbal, vəl anfus vəs-samarat." Aclıqla, aclıqla sizi imtahan eləyərəm im çansızlıqla s imtahan edirəm, canla sizi imtahan eləyirəm və bəsdir. Yaxşı. Sonu pis olandır Allah deyir, siz kimsə səbr eləyər? Başqası səbri. Deyir, səbr eləyənlər olacaq amma. Onlar da mövcud olsun. Ha, kimdir səbr eləyənlər? Deyir, bir cümlə var, onu dərk eləyən səbr eləyir. Nə də o cümlə, ya Rabbi aləmin. Deyirdi ki, o cümlə bundan ibarətdir. Allazina iza asabathu musiba, ayatə qalu inna lillahi ve inna ilayhi raciun. Elə ki bir müsibət gəldi, o an deyənlər inna lillahi ve inna ilayhi raciun. Bax bu cümlə səbəbdir ki, insan səbir edə bilsin. Bu cümlənə cümleyimiş. Biz təkcə ə dünyasını dəyişən olanda deyirik, amma peyğəmbərin məsiriəsinə baxmışam. Yadımda qalan e, əllâmə təbətəbayinin peyğəmbərin sünnə sadlı kitabında o desə oxumuşam. Deyir peyğəmbərin bir xüsusiyyəti var idi, hətta evdə çıraq sönsəydi, deyər inna lillahi və inna ilayhi raciun. Çıraq da sönsəydi deyərdi. Adı bir hadisə baş verisəydi, deyər inna lillahi və inna ilayhi raciun. Ənəllilləhə və nələh rəciyun sırf bir cümlə deyil, bir zehniyyətdir. Yaşam tərzidir. Bu zikir bir zehniyyətin təzahürüdür. Cümlənin, şəklin cümlənin və bir cümlə şəklində təcəllisidir. Zehniyyətin bir cümlə şəklində tə təcəllisidir. Ümumiyyətlə zikirləri araşdırmaq lazımdır. Mən bir dənə söz söyləyirəm. Bu zikirlər elə belə deyil. Həpsinin arxasında bir fəlsəfə yatıb. Mən Mərahil Əxlaq, Əxlaqın mərhələləri ayətullah Cavadın kitabını oxumuşam. Deyil, peyğəmbərin bir dən xüsusiyyəti var. Dağa çıxanda, ordu ilə məsələn gedir, dağa çıxanda deyərdi, Allahu əkber. Dağdan edir enəndə aşağı deyərdi, subxanullah. Dağdan şan şan subxan. Belə yüksəliyə qalxanda deyərdi nə? Allahu əkber. Düşəndə deyərdi subxanullah. Və orada izah verir bir alimə sındırərək sola gəlir. Deyir ki, niyə hündür, yüksəliyə qalxanda Allahu Əkbər? Niyə enəndə Subhanullah? Ayə gətirdi. Və hov məakumə inəmə kuntum. Harda doğursan Allahsın daxil. Harda doğursan Allahsın daxil. Edəcək yüksəldiyə qalxdım. Bu demək deyil ki, ha. Mən də ucalıqdayam. Həmən ucalıqda, həmən yüksəldikdə, kibriyətdə sənə şərikəm budum idi mən qalxdım yüksəklikə ya Rəbb elə adamın həmən ucalıqda həmən yüksəklikdə həmən kibriyədə sənə şərikəm Allahu əkber əkbərsənsə əkbərsənsən Allahu əkman əkbər min an yusəf Allah vəsf olunmağın özündən böyükdür Bəli deyim mən yüksəyidiyə qalxanda ya Rabbi əl-ələmin sənə şərik oldum böyüklükdə, kibriyətdə, ucalıqda. Allahu əkbərsənsən. Hara sən. qaxsam sənsən. Bu zehniyyətdir bir tərəfə. Mən səndə qaxtdı, ucaldı. Gəl ordan Allahu əkbər. Əkbərsənsə mən kiməm ki? Amma eləcə insan eləcə düşürdü aşağı. Aşağı enəndə axı eyni vahvama kumeyne ma kuntum deyilə hara getsəs, harda olsaz o sizləndir. Yenidə mənləsən də aşağıda düşsən amma sən aşağılıqdan, noksandan, pakistan münəzzəhsən, subhanallah. İndi gətirəm bu namaza. Rükuda belə deyirsən, səcdədə də isən ay ilə kimi. Subhanallah, subhanallah, subhanallah. Səcdə edirsə subhanallah subhana, subhana rabbiyal ala bihamd. Səcdədən qalxanda nə deyirsən? Allahu ekber. Rucundan qalxanda nə deyirsən? Allahu ekber. Qiyamdan qalxanda nə deyirsən? Bi hawlillahi quwwati aqumu və aqut qahmdı məsələn qalırdı mən yerdən. Rucudan qalxıb qıyanda da isə Allahu Ekber. Yəni bu kibriyatda, bu ucalıqda, bu yüksəklikdə mən sənə şərik deyiləm, sən sən uca. Elə ki səcdəyə gedirsən, aşağı enirsən, düşürsən, torpağa düşürsən. Allahım bu aşağılıqdan, nöqsandan, hamsından paksan və münəzzəhsən, subhanallah. Bunu gör biz bu zikirlər biz zehniyyətdir. Nəyin ki bir sırf elə bir sözdü. Biz nə vaxt səbr eləyə bilərik? İnna lillahi dərk eləsək. Biz onunluğ. Tamamilə onunluğ. Ondan gəlmiş idi. Biz özümüzün deyilik. Hələ mən onunla ondan götürüb aparırdım. Nəyim var oncdan? Məndə heçin yoxdur. Elbəsən, veriblər ki, pulu bir dənə emanət saxla evimdə. Saxlamasa indi yəsidi ver. Olmadı ki, niyə istəsən. Ondu da bütün vücudun ondu. Lillahsa. Vay <laughs> lehracı olsa. İnsan bunu anlasa, bu zehniyyətə onda olsa, gələn müsibətlər başa düşür ki, onun idimdim, onunsu getməli idim də. Yəni bu nə demək idi? Mən onsuz da əvvəldən bilirdim ki, nəyi veribsə bu dünyada alacaq idi məndən özümü də alacağı axırda. Sadəcə o qədər qalmışdı burada istiqaqat o minələrə yapışıp qalmışdı yerdə. Eləmiş hər şey bizimdir. Çoxdan da axı bizdə də pul. 1 ildir veriblə pulu saxlamışam, yadımdan çıxıb ki, mənim deyil. İndi bir illi çoxaldı. 10 ildir veriblə saxla pul elə bilən mənimdir artıq. Sənin deyil. Nə olsa 10 ildir səddədir. 70 il də bu dünyada yaşırsan, sən sənin değilsən. Nə qədər yaşasan, sən olmusan. İnnalillahi bitdi və qutardı bu zehniyyət bu təfəkkür ikinci necə eləyək ki necə eləyək ki biz anlayaq ki səbir eləməliyik qop bir də əməlin deyim əməli tərəfin deyim Əməli tərəflərindən biri budur ki, deyirlər ki, insanın nə qədər imanı çoxaldı, ibadətləri, itaatləri çoxaldı, müsibətlər yüngülləşir. Bu aya var a innamal usri yusra. Hər çətinliklə birgə demil çətinlikdən sonra hər çətinliklə birgə nə var? Yusur var, asanlıq var. Asanlıq nədir? Asanlıq sənin imanındır. Nüyasirü kelil Yusra Quranda ayə var. Səni asan eləyərəm. Dileşlər vasanlaşdıraram deyə səni asan eləyərəm. Məqamdır bu. Bəzi vaxtlar insan işi asanlaşar, bəzi vaxtlar özü asan adamdır. Deyirlər ki, falan kəs çox asan adamdır. Yola gedəndə nə iş, nə iş çətin iş gedir ona asanlaşır. Yusra eləyərəm səni. İman olan yerdə Yusra var, asanlıq var. Çətinlik hər bir imanın müqabilində. Mən oxudum Xansaridən, Allah rəhmətətsin, ən əlâm müctədidlərdən biri idi. Onu əməliyyat eləməli idilər, Aytola Xansaridə. Əməliyyat eləməli